Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz Xırdalan şəhərində. Xırdalan şəhərində Kristal yaşayış kompleksində yeni tikili 15 mərtəbəli binanın 6-cı mərtəbəsində qanuni 2 otaqlı yer çəkən mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Mənzilimiz kredit yolu ilə satılır. Burada belə bir kondisioner quraşdırılır. Bina tam yaşayışlı bir binadır. Qazı, su, işığı daimidir. 24 saat mühafizəsi, 2 lifti var. Girişdən sağ tərəfdə burada mənzilimizin yataq otağı yerləşir. Belə bir yataq otağımız var. Çox genişdir, əladır. Ümumi sahə 65 kvadratdır. Yer çəkən bir mənzildir. Burada mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebeli təbii ki qalır, çıxarılmır. Mətbəxdən balkona çıxış da var. Burada balkonu var. Cam balkon yığılıb hazırdır. Belə bir mətbəximiz var. Mənzilimiz əşyası forma çatılır. Mən kredit şərtlərinin açıqlama bölməsində qeyd edəcəm. Burada mənzilimizin santar qovşağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb hazırdır. Təkrar edirəm. Mənzilimiz yetişən mənzildir. Kristal 2 sürət qatarının yanında yerləşir. Bakı-Sumqayıt yolunun qırağında. Üzr istəyirəm. Bakı-Sumqayıt sürət qatarının yanında. İcra hakimiyyətinin yaxınlığında. Burada isə mənzilimizin qonaq otağı yerləşir. Belə bir gözəl qonaq otağımız var. Mənzilimizin həm prospektə, həm də həyətə baxışı var. Mənzilimizin kredit şərtinə satılır. Demək belədir. İlkin ödəniş sənədləşmə daxil. İstənilən Azərbaycan vətəndaşının adına sənədləşdirə bilər. Sənədləşmə daxil. İlkin ödəniş 42 min manat. 13 il 2 ay müddətində 640 manatdan krediti qalıb. İstənilən Azərbaycan vətəndaşının adına sənədləşdirə bilər. Sənəd təbii ki küçədir. Təkrar edirəm. Ümumi sahə 65 kvadrat. 2 otaq yer çəkən sənədləşmə daxil. 42 min 13 il 2 ay 640 manatdan kreditdə qalıb. Daha ətraflı məlumat üçün zəng edə bilərsiniz. Bugünə bu qədər. Sağ olun.